Deməli, yeni saatımız gəlib. 3 kəmərdir yenə həmişəki kimi. Saatın prosta özəlliyi nədir? Fanarlıdır. Hightech firmasıdır. Modelin adı da Hino 75'dir. Yan tərəfində fanarı var, söndürə də bilərsiniz. Ölçü olaraq da balaca deyil. Yəni xırda ölçü deyil. Mikrofonu var, dinamiki var, zəngi dəstəkləyir, NFC var, dəstəklənir. Ayarlarına girək göstərək sizə. Ekran da ki, təmiz AMOLED ekrandır. Yəni ışığını söndürürüm. Yan tərəfdən korpusuna bir dənə baxın. Işığı da söndürmək üçün gərək menüsuna yuxarı tərəfdən girəsən. Belə avalni korpusdur. Biləyə çox qəşəng oturur. Amma razmeri böyükdür. Yəni ağır çəkilə saat istəyərlər. Yəni smart saatların içində ən ağır modellərdən biri də bu. Kalkulyator, sekundomer, budilnik və kompas saatda var. Navigasyonu dəstəkləyir. Ayarlar bölməsi genişdir, çox funksiyalıdır. Qandakı şəkərdir, təzyiqdir, kaloridir, addımdır və bunlar hamısı bu saatda dəstəklənir. Gürültü, bilmirəm nədir, bu yəqin ki, yeni bir funksiyadır. Mesaj dəstəklənir. Təzə gəldiyinə görə elə özüm də indi baxıram ki, yəni görüm nə funksiyaları var bu saatın. Yəni əsas funksiyalar dəstəklənir. Ən əsası nə lazımdırsa hamısı saatda var. Animasiyalar da bu qəşəngdir. Donması olmur. Zərətka saxlamağı da ki 10 gündür. 10 gün zərətka saxlayır. Təzə modellər hamısı 10 gün zərətka saxlayır. Telefonuma bağlamışdım. Bir mesaj gəldiyini göstərir. Bu formada siz də mesajları qəbul edə bilirsiniz. Qiyməti deməli bu saatımızın 85 manatdır. Çatdırma da var. Buyurun səhifədən sifariş verin, göndərək. Unuttum demək, komplektə adaptörü daxil olacaq və bir ədəd də adaptör başlığı bizdən sizə pay olacaq. Hokko firmasıdır. Ayrıca bunun qiyməti bizdə 5-6 manatdır.